Rafiq'i kardeşinin katili hesap edip öldürdü. Bizi itirmek için bana konkret alattılar. İllər sonra seni aktarıram da şok etiraf. Ben bu gəlinə çok nifrət edirdim. Benim kısasımı alsınlar. Aydın günahsız yere öldürülen kardeşinin katilini bağışlayacak mı? Bu həkim öldürmeye göre vicdan əziyyət çekirəm. 12 il əvvəl validənin uşağını kim satıb? Doğma anası öz kızına deyir ki, sənin uşağın öldü. Gülzar xanım eləyib, nə eləyibsə də. Bu bir cinayətdir. Nicat kimi seçəcək? Rəfiqə nənəni? Yox, Nicatı vermərəm. Yoxsa doğma anasını? Mənim balamdan ayrı. Ya səni bir uşağı evinə göndərməliyik, ya da ki... Ali anasından imtina etti. İndi senin karşında iki kadın var. Onun ikisi de senin anandı. Pervanenin verdiği karar yeganenin hayatını paramparça edecek. Ben uşağımı vermirəm. Qayyumluq da məndədir, uşaq da. Çok acı bir səhnədir. Sərvan Xoşqədəm Hidayət kızına neleri etiraf edib? Tarvan elə şeyler danışdı ki... Bəzi pis vərdişləri var idi. Onun dedikleri hər kəsi dəhşətə gətirəcək. Parizmdə Əlif Cəmətə qulaqsız görmə danışırlar. Özüm belə hörümçək torunun içərisindən çıxmağa çalışıram. Bugün saat 16'da səni axtarıram da.